Bu qədər bağlı olduğumuz internet dövründə niyə bəzi əsərlərə gedib sərgilərdə baxmalıyıq və ya niyə bəzi əsərlər qəribədir? Niyə bəzi rəsm əsərləri baha qiymətə satılır? Və bütün bunlarla bağlı həm söhbətim bizim çox dəyərli rəssamımız, eyni zamanda Rəssamlar İttifaqının sədri, xalq rəssamımız Fərhad Xəlilovdur. Fərhad müəllim, xoş gəlmişsiniz. Və xüsusilə qeyd etmək istəyirəm ki, Fərhad müəllimin əsərləri də kifayət qədər baha satılan əsərlərdəndir. Necəsiz? Sağ olun, yaxşıyam. Siz yaxşı olasınız. Çox sağ olun. Fərhad müəllim, əvvəl dediyim suallara təbii ki, qayıdacaq, amma istəyərdim bir sual verim. Şuşanı nə rəngdə görürsünüz? Şuşanı. Bu, bilirsiniz, suala cavab vermək rəssam üçün. Düzdür, mən bəzən öz müsahibələrimdə demişəm ki, mən gəlib bir rəngə çatmaq istəyirəm. Amma hələ çatmamışam o bir rəngə. Wow. Ona görə Şuşa dünyanın ən gözəl rəngləri varsa, hamısı Şuşadadır. Şuşanın təbiəti o qədər cürbəcür, o qədər mən deyərdim dərin. Bir muzeydir, təbiət muzeyi. Ona görə orada bütün rənglər işlədilir. Şuşada mən lap gənc, ikinci kursda oxuyarkən rəssamlıq məktəbində. Şuşada bir sezon işləmişəm. Yəni, işləmişəm deyəndə mənim böyük qardaşım geoloq idi. Və o partiyanın o vaxt naçəlnik deyirlər. Və mən töy yayı bir sezonu işləmişəm oyla bir yerdə Qarabağlı. Və onun yaraları da burada əlimdədir. Hə, onu sual verəcəkdim. Şuşa xatirəsi. Yaşımda olarkən demək olar. Mən Qarabağı demək olar ki, piyada hamısını gezmişəm. Onların gözəllikləri bugünə, bax, burnumun ucu da göynəyir, deyirlər, bax, elədir. Hansısa ritualarınız var? Misal üçün, cərrah bilirik ki, əməliyyat gedə-gedə hansısa bir musiqini dinləyirik. Rəssam bilirik ki, misal üçün, bir kapuçino içməsə, Molbertin qarşısına keçə bilmir və ya hansısa bir ilham pərisi gəlməlidir də ona, nə isə etməlidir. Sizdə Təbii. Nədir? Təbii. Yo, məndə kofeynə bağlı deyil. Məndə gündəlik əzab işlə bağlıdır və yorğunluqdan yaranan əsərlərdir. Əzab yox, əzab yəni rəssam kimi əzab çəkirsən. Ona görə ki, hər gün sən əsər yarada bilmirsən. Təbii. Və sən əzab, siz belə qorxu-qorxu baxırsınız mənə, amma o əzab olmasa heç kəm o ilham da gəlmir sənə. İstəyirdim o əzabı açaqda biraz, ona görə sizə elə baxıram. O hər gün sən öz sənətinlə mübarizədəsən. Əzab odur. Amma bir gün özü də sən qabaqcadan artıq mənim yaşımda bilirsən ki, o gün gələcək. Cavanlıqda mən sizin kimi qorxa-qorxa baxırdım ona. Amma indiki yaşımda mən bilirəm ki, o gələcək. Bu əzabın nəticəsi o bir gün açılacaq sənin üçün o əsəri ki, sən əzab çəkirsən, ha. O bir gün açılır sizin üçün. Və siz onu tam özünüzdən asılı olmayaraq o əsəri yaradırsınız. Ona artıq görə, belə deyək də, siz o əzabla dostlaşmısınız. Olmasa o buru yoxdur. Bilirsiniz, çox deyirlər ki, siz haçan ilham gəlir sizə, heç nə, sən gəlir, işdə olasan. Sən onu oturub gözləsən, deməli, heç nə eləyə bilməyəcəksən. Rəssamlar qocalır. Yəni, yox, vizual olaraq hərdimiz qocalır. Baxın, içəridə mən qocayam. Yox. Nə tarih getdi də, nə qocalmaq? Qocalmaq heç biz bilmirik nədir. Mən açıq deyim sizə. Bəzən mənim dostlarım mənə deyəndə ki, uşağım rəsmlə məşğul olur, necə bilirsən? Deyirəm, mən sənə bir şey deyə bilərəm ki, bu ömründə təqəvvüdçü olmayacaq. Kifayətdir, kifayətdir. Ay Allahdır. Sənətkar. Ondan böyük xoşbaxtlıq dünyada yoxdur. Yaradıcı, ondan böyük xoşbaxtlıq yoxdur. Ona görə bəzən ruh işidir də, ruh işi. Soruşanda ki, Allaha inanırsınız, inanmırsınız. Deyirəm, ay kişi, biz ən Allaha yaxın olan adamlarıq. Ona görə bu sual heç bizə
aydın deyil. Bəs qeyd etdiyiniz kimi də, yəni bu bir istedaddır da, bu Allah tərəfindən vergidir, gələn bir istedaddır. Paxıllıq eləmək rəssamların bir-birinə, yəni bunu necə izah eləyə bilərdiniz? Təbii. Necə təbii ola bilər? Birində bu var, yoxdur da. Ya çəkə bilirsən, ya çəkə bilmirsən. Yox, yaxşı mənada təbiidir. Yaxşı mənada rəqabətdir. Bilirsiniz, Leonardo da Vinci ilə Michelangelo'nun arasında paxıllıq da var idi, rəqabət də var idi, hər bir şey var idi. Amma Leonardo ilə şeirdən danışanda deyirdi, gediz Michelangelo'nun yanına. O onun işidir, o mənlə yaxşı bilir. Başa düşürsünüz. Amma mən də paxıllıq çəkmişəm. Hərdən paxıllıq çəkirəm o rəssamlara ki, heç fikirləşmirlər ki, bunlar yaxşı əsər yaradı, bu əsərin dəyəri var, yoxdur, dərindiyi var, dünya görünüşüm var, nəyim var. Elə adamlar var ki, tam əmindirlər ki, bunlar bir şedevr yaradı. Mənim elə rəssamlarım olub, deyək ki, Kamal Əhməd kimi, Mircavad kimi, mən, əlbəttə o, məndən də yaşda böyük idi və Mircavad demək olar ki, böyük bir sənətkar. Və əlbəttə mən baxırdım onlara ağzı açıq. Kamalla o qədər yox, o biz oyla rəssamlı məktəbində tanış olmuşdu. Tanışdığımız da çox maraqlı idi. Mən orada əsərlər asmışdım. Elə əsərlər asmışdım ki, bilən iki yazmışdılar mənə. Kamal da gəlib baxmış ki, bu dəli kimdir mənə? Bax, belə tanışım olmuşdu. Sonra biri yaşayırdı, biri çalışırdı. Demək istəyirəm ki, bu çox böyük rəssamdır. Niyə bəzi rəssamların elə dünya miqyasında da götürək də? Misal üçün, Van Gogh-u deyək də, bilirəm ki, siz onu çox sevirsiniz. İstəyirəm, deyəm, hardan bilir? Yox, biraz da maraqlanmışam. Deməli, mənə bir şey maraqlıdır. Mənim kimi də bir çox insanlara maraqlıdır. Niyə bəzi rəssamların sağlığında onların gördükləri bu işə müəyyən dəyərlər heç verilmir ki, nə vaxt ki, onlar dünyasını dəyişirlər və ondan sonra onların rəsim əsərləri çox bahalı bir qiymətə satılır, çox gözəl təqdim olunur. Elə Van Gogh-u deyək də, yəni sağlığında onu anlamadılar, daha sonra... Sağlığında onun heç işini almadılar. Demək olar ki, dünyasını dəyişəndə dilənçi kimi də bəli, yəni... Yox, onun qardaşı var idi, hansı ki... Amma indi onun əsərləri... Bəli, bu tam, bu da mənim üçün təbiidir, ona görə ki, birinci, biz lap qədmi rəssamları götürsək, deyək ki, Goya-nı götürək, onu da baxdında, ona baxmayaraq ki, çox aydın, aşkar insanı çəkirdi, yəni başa düşülmək, başa düşmək üçün. Amma onu da axirəcən başa düşmürdülər. Van Gogh yeni zamanın bir rəssamıdır, halda ki, o transformasiya başlamışdı sənətdə. Niyyətlə, bilirsiniz, akademiyalar yaranmışdı. Birinci Balonska Akademiya yaranmışdı və o akademiya yaranandan mən deyərdim, rəssamlıq bir balaca itirmişdi öz səviyyəsi. Amma nəticədə gəlib çatmışdı ən qara qədər. Rəssam rəssamı axirəcən başa düşmürsə, o sənəti sevən necə başa düşsün, lap çətin başa düşür. Bu nədən gəlir? İlk növbədə rəssam baxtını qabaqlayan bir şəxsiyyətdir. İrəlidə gedən bir şəxsiyyətdir. O arxasıcan insanları aparmalıdır qabağa. O rəssam ki, işləyir o arxadan gələnlər üçün, o qutardı, o rəssamdır. Bitti. O işi qutarır. O istəyir xoşa gəlsin. Mən heç vaxt çalışmamışam xoşa gəlmək. Mən hesab bilirəm ki, insanlar rəssamla irəli getməlidirlər. Təbii. Arxaya qayıtmamalı. Bəstəkar ola bilər, sənətçi ola bilər, rəssam da ola bilər. Müəyyən bir yerdə görürsən ki, bir durğunluq yaranır. Yəni, elə bir yorulursan, elə bir kənara çəkilmək istəyirsən və ya, necə deyim, tutalım, gənc yaşlardırsa, aşıq olursan, görürsən ki, o sevgi bölündü. Yəni, işə olan sevgi, bir də kiməsə. Yəni, nə vaxtsa belə çəkilmək istəmişsiniz kənara? Bir şey də qeyd eləməliyəm ki, o
vaxtda mən çox xoşladım Qobustana getməyə. Axşam vaxtı, yağışda belə gedib orada qalxırdım yuxarıda, dağ üstə. Oradan baxırdım mənzərəyə. Və axırıncı dəfələr gedəndə otururdum orada fikirləşirdim ki, mən niyə gəlir? Bu qul kimi indi buradan qayıdım, əmalatxanada çalışım, bu görənləri işləyim. Mən burada artıq görürəm bunu da. Bundan böyük xoşbaxtlıq yoxdur. Elə olub ki, gördüyünüz nə isə rəsimdə təsəvvür etmək sizə çətin olub, alınmayıb? Yox, onu fikirləşmirdim. Mən fikirləşirdim ki, bu qulluqdur da. Yəni, bu gözəlliyi görürsənsə, bu kifayətdir. Və bunu davam, amma siz bunu davam edirsiniz. Amma gəlir, gedəm, oturam bunu. Niyə görə? Bax, bu oturmuşam burada, bu gözəlliyindən bir yerdə yaşayıram, qutarıb gedir də. Mən minnətdaram ailəmə də ki, onlar başa düşüb bunu. Mən tam köçmüşəm Emalat xanama, orada yaşayıram. Ona görə ki, mən gəlir hər gün olam öz əsərlərimdə. Orası sizin evin. Olmasam, nə o ilham gələcək, nə heç bir şey əmələ gələcək. Ona görə ən böyük çətinlik olur. Demək olar mənim həyatımda ki, haçan mən hələ bir çaş baş olmuşdum o zaman. Yeni gələn rəssamlara nəyi etməməyi tövsiyə edirsiniz? Çalışmalısan, səmimi olasan. Yəni, mənə xarakterdə çəkdiyin əsərə çox təsir edir də, bu da var. Əlbəttə. Səmimi olmalısan ona görə ki, çalışmamalısan ki, bilirsiniz, hamısı bilir kimin nə xoşuna gəlir. Həmişə yadıma düşür ki, tezə o Sovet dağılandan sonra baxıb görürdü ki, bir rəssam türklər üçün işləyir, o bir rəssam almanlar üçün işləyir, bu bir rəssamlar amerikanlar üçün işləyir, bilirsiniz. Mən məsləhət görərdim heç nəyə fikirləşməmi. Və sənətdə səmimi olmaq. Xoşa gəlir, xoşa gəlmir. Maraq dairələri, yəni, yanlış olmasın da gərək, iş getməsi üçün. Bəli. Yalan olmamalıdır, heç cürə. Ona görə o özünü mütləq bir üzə verir. Çox hədiyə eləmişsiniz rəsim əsərlərinizdə? Yox. Yox? Heç hədiyə eləməmişsiniz? Eləmişəm. Amma az. Amma az ona görə çətin əmələ gəlir. Özü də bağışlayanda gəlir, ən yaxşı əsərimi bağışlayasan da. O, belə yalan palan əsərləri bəzən biz satanda satırdıq. Var sizdə heləsi, yalan palan? Yox, hər rəssamın var. Onları da hədiyə etmirsiniz? Bir daha, yox, onları istəmirəm hədiyə eləyəm. Mən hədiyə eləyəndə gəlir, ən yaxşısını hədiyə eləyəm. Amma valla, mən elə istəyərdim, sizin o yalan palan adlandırılınız əsər də olsun məndə. Mən olmur axı. O indi əmələ gəlsə... Dediklərinizin bir gün elə qiyməti olacaq. Bir müsahibənizi oxumuşdum, doğulanda 6 kiloqram olmuşsunuz, anadan olanda 5 gün süd yeməmişsiniz, ananın südünü başqa uşaqlara verib. Bunu nəyə görə dedim? Əslində, dünyaya gözü tox gəlmişsinizi. Bax, bayaqdan sizinlə neçə dəqiqədir söhbət edirik. Yaxşı bir məsələ gətirir. Danışın, danışın. Ki, o dövlət mükafatı alanda, mən ona ses vermişəm, yaxşı da rəssamdır dövlət komissiyasında. Bunlar bir yığıncaq eləmişdilər, onlardan orada 4-5 nəfər adam var idi, özdə belə səviyyəli adamlar. O səviyyəli adamların biri mənədir ki, sən çörək yemirsən, yiyir də, nə olur, demin iş yiyirəm də. Adı, yox, deyir, sən yeməlisən, başa düşməli, görəm, bu mənə sataşır da, yəni sən belə indi vəzifədəsən ki, yeməyi bacarmalısan. Dedim, bilirsiniz, nə var? Mən dünyaya 6 kilo gəlmişəm. Siz yiyin, mən toxam. Çox dərin məna var adama. Oktyabrda 75 yaşı qeyd eləyəcəyik, inşallah. Amma belə görürəm ki, maşallah, çox qamətli, yəni formada. Doğrudan da, indi biraz əvvəl dediyiniz o heç, o çox dərin mənası var onun, onu anladım, yəni tutdum. Amma ki, sağlamlığınızı necə qoruyursunuz? Yəni, doğrudan mı yeməklərə fikir verirsiniz? Yox, bilirsiniz, təbii. Olan, gündəlik rutini yəni bilmək istəyirəm. Yox, məndə heç... Fərhad Xəlilov səhərini necə açır və gününü necə bitirir? Sistem yoxdur, heç bir sistem. Səhərim mənim açılırdı, ümumiyyətlə yeməksiz. Papros çəkməklə açılırdı qaba. Amma yoldaşım...
Mən evlənəndən sonra məcbur elədi məni yeməkdən, papırcı çəkməkdən qaba heç olmasa bir parça çörək yiyim də. Moskvada oxuyanda, eləyəndə, kimdir səhər çörək yiyən? Amma bugünə qədər mən səhər yiyə bilmirəm. Saat 12-də... Yəni, xanımınızın, misal üçün, sizdən istədiyi, bu istəyi də yerinə yetirə bilmədiniz? Yenə də bir papiros da sonra... Yox, papırcı çəkmirəm indi. Hə. 20 ildir papırcı atmışam. Ona görə, hələ indi də saat 12 bəlkəm boşqa afşanka yiyirəm, yəni nə yiyirəm, bax belə. Yəni, bilmək istəyirdim, nədir siz belə də sağlam saxlayan, gümrah saxlayan? Sistem yoxdur. Gümrah da indi o bəlkəm belə gümrah, amma artıq hərdən görürsünüz ki, ayağın ağrıyır, hərdən nə. Amma yenə də o mani olmur sizin qəlbiniz. Yaşdaşır, ya, heç yaşdaşmır. Mənim şey yoldaşım desən, elə bilirsən, 30 yaşım var. Ora qaçırsan, bura qaçırsan, dağa gedirsən, samolyota minir. Ora... Yəni, onu hiss eləmirsən. Hansısa bir qadağalarınız var özünüzlə bağlı? Yəni, misal üçün, bunu siz heç vaxt etməzsiniz. Nə olur olsun etməzsiniz? Əlbəttə, qadağalar var. Yenə qayıdacaq ki, insan gələk düz olsun. Satmasın öz prinsiplarını. Əlbəttə. Bəs əsərlərdə, Fərad müəllim, hansı ki siz onu heç vaxt çəkməzsiniz? Mən sizə deyim, əsərlərdə olub kompromislər. Saçın göz yaşımı, əzabımı? Yox, kompromislər necə olub, mən deyim sizə. Bax, mən vaxtında Moskvadan alırdım məktub ki, mənə istəyirlər müqavilə bağlasınlar. Sosialist qəhrəmanı mənəm, nə, mən də yazırdım, maaşdır, mən işləmirəm o işləri. Amma böyük kompozisiyalar işləmişəm müqavilə ilə. Əlbəttə orada kompromis olmalıdır. Amma o kompozisiyalarda cürə-böcürə hisslər yaradırdı o baxanlarda. Lab, o qədər kompromis böyük yox idi orada. Yenə bu dəfələrlə yadıma düşən məsələ yadıma düşür ki, mənim bir çağırış əsərim var idi. 20 neçə yaşım var idi o vaxt. Böyük əsər idi, 3 metrlik əsər idi. Və o vaxtı KGB-nin sədri Krasilnikov idi. Krasilnikov da yapışmışdı ki, bu dil hara çağırır bizi? Bu nə çağırırsın? Tahir Salahov o vaxt tezə seçilmişdi sədr. O özü danışırdı sonra. Bilmirdi necə bunun altından çıxa bilsin Heydər Əliyev, elə mənim adam da orada hamısı gezir də büro, çəkə, baxır işlərə. Bu da yapışıb, böyle ki, bu nədir? Amma fonda qırmızı səmadır da, belə axşamüstüdür. İnsanlar orada tapmışdı, qırmızı deyir ki, ay görürsünüz bu qırmızılardır, bizimkilərdir. Ona heç bir aidiyyəti yoxdur. İnsan orada görmək istədiyini axtarıb tapıb. Deyir bu qırmızılardır, orada qadınlar ağlayır, neynir, çarşablar var da. Yəni elə çıxmışdı altından. Hansı mövsümü sevirsiniz? Hansı mövsümdə rahatsız? Mövsüm, hamısını sevirəm. Əlbəttə. Yaradıcı insanlar biraz seçici olurlar, ona görə bu sualı verirəm. Yox, onun mən küləyi sevmirəm. Yox, mən küləsiz yaşaya bilmirəm. Hərdən ki, gedirdik belə uzaqlara, deyirdim mənə bu küləyi haradadır. Bir dəfə Polşada oldu, orada işləyirdim mən simpozyumda, orada Zelona Qura festival olurdu. O Mahni festivalı çox məşhur bir yer idi. Biz də orada 4 rəssam işləyirdik, sadət rəssam. Gündüzdür, gedirəm, deyirəm var, öyrəyim, belə külə istəyir, inanmırsınız. Bir də gördüm, küçədə mən gedə-gedə, külək, bax belə gəldi, keçdi, getdi. Elə, öyrəyim açıldı. Saçınıza qarşı elə həssasız, külək də saçı dağıdır. Ya, nə çox sevirsiniz? Bu burada mən düzdən olmaz saçım, amma yox, burada çalışmalıyam, adama oxşayım da. Fərad müəllim, mən sizə Şuşaya getməyə arzu edirəm. İnşallah gedin ora, gəlin, gözəl əsərlər yaradın. O dediyiniz var idi ki, bir rəng var, mən onu hələ çata bilməmişəm. Mən istəyərdim ki, elə bəlkə də Şuşadan sonra çox böyük ümid eləyək ki, siz o rəngə çatasınız. Artıq Şuşa bizdədir. Yəni, əsas məsələ budur. İşin böyük tərəfi görülür, yeri gəlmişkən, qələbədə, qələbə olanda, necə keçdi o gününüz, nə hisslər keçirdiniz? Görürsünüz, qələbə olanda
Deyirsiniz, misal üçün emalatxanada oluram da. Bəli, mən durdunuz, gecə... Durdunuz, misal üçün, neysə bir əsər yaratdınız həmən. Bəli, yaratdım. Bir əsər yaratdım, oğluma da zəng edirəm, gecə saat 4-dür ya 5-dür. O da gec yatır. Deyirəm, bilirsən, belə bir əsər yaranır. İndi danışmıram nə əsərdir. Yaxşı. O deyir ki, o yaxşı. Doğrudan, mən bilmirəm niyə görə. Heç mən o məqsədlə durmamışdım. Amma əsər özü qələbəni göstərdi. Yaşayın, yaradın. Sağ olun. Təşəkkür edirəm. Qonağım, Rəssamlar İttifaqının sədri, xalq rəssamımız Fərhad Xəlilov idi. Salamat qalın.